Okay, we learned about doors and windows. It's time for another word. In Master Azerbaijani word of today, you have divar. Divar. Divar is a literally wall, partition, or can be barrier. Let's see some phrases and then their translations and sentences and their translations. Phrases first. On the wall, room partition, or security barrier. You can use divar for all of these. How? That's how. Divar üzərində or divarda. Üzərində, over, on the. Divarda, same. Meaning you can hear both and use both. Aralıq DİVAR or ara kəsmə. You likely hear about room partition, ara kəsmə more. Aralıq DİVAR. Security barrier, Müdafiə DİVARı. Müdafiə is protection actually, or defense. In this case, security barrier. Okay? Bu səhər otağın bir küncündə asılı qalan köhnə rəsmin divar üzərində daha yaxşı görünməsi üçün yeni işıqlandırma quraşdırdıq. A little complex sentence, but let's break it down. This morning, bu səhər, we installed, quraşdırdıq, new lighting, yeni işıqlandırma, to make the old painting hanging in the corner of the room look better on the wall. Look better on the wall, daha yaxşı görünməsi üçün. The old painting, köhnə rəsmin, hanging in the corner, küncdə asılı qalan. Okay? Bu səhər otağın bir küncündə asılı qalan köhnə rəsmin divar üzərində daha yaxşı görünməsi üçün yeni işıqlandırma quraşdırdıq. This morning we installed new lighting to make the old painting hanging in the corner of the room look better on the wall. Another sentence. Ofisdə səs-küyü azaltmaq və komandaların rahatlığını təmin etmək üçün yüngül materialdan divar quraşdırmağı planlaşdırırıq. So the actual wall here is the partition, is the idea. Ara kəsmə. We plan to install lightweight partitions, which are the dividers, to reduce office noise and ensure team's comfort. Ofisdə səs-küyü azaltmaq, to reduce office noise, or to reduce the noise in the office. Ensure team's comfort, komandaların rahatlığını təmin etmək üçün yüngül materialdan, lightweight partitions, divar quraşdırmağı planlaşdırırıq. We plan to install, planlaşdırmaq, to plan, quraşdırmaq, to install, same install word that we used in the previous sentence. Okay? Ofisdə səs-küyü azaltmaq və komandaların rahatlığını təmin etmək üçün yüngül materialdan divar quraşdırmağı planlaşdırırıq. Which divar? Ara kəsmə divar. Okay? Now, that was the way of using divar. I have a dad joke. How can we without it? By 9 a.m., my ambition hit a divar. Okay? Now, don't forget to check Master Azerbaijani, the app available in App Store and Google Store, and also masterazerbaijani.com, where you can get to read information about